Burada soruşur, hədisdə keçir ki, lakin səhiliyini bilmirəm, deyilir ki, Allahdan afiyet istəyin. Afiyet istəyin. Afiyet deyildi ki, də nə qəst edilir? Baxın, qardaşlar, Allahdan ən əzəmətli, ən əzəmətli istənilən şeylərdən biri də afiyet istəməkdir, vallahi. Allahdan istənilən şeylər çoxdur. Ən əzəmətli istənilən şeylərdən biri də afiyet istəməkdir. Abbas İbn Abdülmuttalib kim idi? Peyğəmbərimizin əmisi, radiyallahu anhu. Gəlir, deyir ki, ya Resulallah, ey Allah Resulü, allimni şeyən əsəluhu Allaha, əsəluhu Allah. Mənə elə bir şey öyrət ki, mən onu Allahdan istəyim. Əmisi gəlir Peyğəmbərin yanına, deyir, mənə elə bir şey öyrət ki, Allahdan istəyim. Deyir ki, səlilləhə əl-afiyyə, Allahdan afiyet istə. Gedir, deyir, fəməkəstu əyyəmən thumə ciqtu fəqultu ya Rasulallah. Bir neçə gün qaldım, sonra yenə gəldim. Dedim ki, ya Rasulallah, əllimni şeyən əsəluhullaha, mənə elə bir şey öyrət ki, onu Allahdan istəyim. Elə bir şey de ki, Allahdan istəyim onu. Deyir, ya Abbas, ya amma Rasulillah, ey Abbas, ey Resulullahın əmisi, İs'əlil, səlilləhəl afiyyətə fid dünya vəl ahirə. Bu dünyada və ahirətdə Allahdan afiyyət istə. Bu tekrar edir. Nəyə görsədir? Əzəmətli, vacibliyini, mühümlüyünü ki, afiyyət nədir? Vallahi Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtında o insanlar ki təslim olurdu, Allah Resulü onlara namazı öyrədirdi. Namaz qıl və onlara əmr edirdi belə söz desinlər, belə dua etsinlər. Bu kəlmələri öyrədirdi. Allahum məhdini, Allahum məxfirli, varhamni, vahdini, vaafini, məni afiyet içində et, varzuqni, və ruziləndir. Əl-mühim, bu duanın içində nə var? Afiyet. Lakin afiyet nədir? İmam deyir salamatlıq. İmam afiyet haqqında deyiblər. Get bu hədisin şərhinə bax. Ümumiyyətlə Allahdan istəyirik ki, Allah subhanahu ve teala bizim hamımızı afiyet içində eləsin. Deyəcəm nə deyindi. Afiyet haqqında bu hədisin şərhinə baxsan, şurrahlar şərh edənlər, deyimlər deyiblər, müxtəlif. İmam İbn Qeym rahimahullah Şifaul Alil kitabında, onun bir kitabı var, gözəl kitabdır, qədərlə bağlı yazıb, iki mücəllətdir. Mən tövsiyə edirəm, kimdə varsa bu kitabı oxusun, qədərlə bağlı. Orada bu afiyetlə bağlı deyir. Deyir, afiyet sözü şərrin bütün növünü və səbəblərini özün səbəblərinin yox olmasını bildirən bir kəlmədir, deyir. Aradan qaldıran. Bir də deyirəm, şərrin bütün növünü və səbəblərini. Şərrin səbəbi var yoxsa yox? Şər hansısa səbəblə gəlir də? Şərrin bütün növünü və səbəblərini bildirən, yəni aradan qaldırmağı bildirən bir kəlmədir, deyir. Özündə hamısını cəm edir, deyir. Xulasa, nə baş verdi? Mən deyəndə ki, sən deyəndə ki, Allahümmə inni əsəlukəl afiyyə. Allahım, səndən afiyyət istəyirəm. Bildin nə istəyirsən? Səni bütün şərdən və bütün şərrin səbəblərindən hə, bütün uzaq eləsin. Allahümmə inni əsəlukəl afiyyətə fid dünya vəl ahirə. Biz də Allahdan istəyirik ki, bu dünyada və ahirətdə hər birimizi afiyyət içində eləsin. Amin.